Problem yoxdur. Azərbaycan voleybolunun ən güclü simalarından biri Aynur İmanova yeni başlayan milli çempionatın startı haqqında. Salamlar hər kəsə. Yeni mövsümə artıq start verildi və gərgin və mübarizəli oyunlar keçiriləcək. Bu oyunlar təkcə Bakıda deyil, bir çox bölgələrimizdə keçiriləcəkdir. Sizləri voleybola izləməyə dəvət edirəm, çünki çox maraqlı, gərgin, gözəl olacaq. Niyə azərkeşlər voleybola gəlməlidirlər? Niyə azərkeşlər voleybola gəlməlidir? Çünki Azərbaycanda voleybolu çox sevirik, ona çox tələbat var. Ölkəmizdə bir çox yarışlar keçiriləcək, ən çox da hazırlaşırıq Avropa çempionatına və bu 2026-cı ildə ən əsas Avropa çempionatı üçün əlimizdən gələni edəcəyik. Bunun üçün bizi izləyin, bizə dəstək olun. Sizin dəstəyinizə çox ehtiyacımız var. Normal.